Selam külbalalar, necəsiz? Bəh, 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 selam kelebek, selam güzel balalarım. Necəsiz bala? Selam Anna, selam. Hoş geldiniz. Kedemleriniz var olsun. Okay, Sinova, okay. Okey. Elə sən restorumda öləcəksən. Yetim qalasan sən. Çox sağ olasın. Sizin de gününüz mübarək olsun. Bütün analar, xanımlar, gününüz mübarək olsun. Həmişə şadlıqda, deməkdə, gülməkdə. Selam Mehdad. Necəsiz bala dünəndən bu yana? Qalxızın görək bir. Qalxızın. Bu nə əvvəlcədir bə bu? Mən çeçəl eləmişdi. Sinova gətdi. Sinova gətdi. O da gəldi Sinova. Qalxızın görək yoldaşları çağırın gəlsin görək bu nə xəbərdir bu. Səlam sağ ol Fərisa. Səlam Laviniya. Səlam Hüseyin ağa. Kama. Necəsiz? Rəna xanım. Necəsən? Rəna. Salih İmami, Nəsrin xanım, İrza, Məhəmməd, Dəyya xanım, Haniyə bala, xoş gəlibsiz, Fərəhnaz xanım, sağ olasan, sizin de gününüz mübarək. Ağa, Qulamizə, Şari, ondan sonra Sanaz, Elina, hamımız xoş gəlibsiz. Selam ana, selam. Yetim kalasın. Selam, selam, Sinova, gere balam. Sinova, selam, selam, Sinova, gere balam. Sinova, çoxdan səni görməmişəm, necəsən balam? Sinova, çoxdan səni görməmişəm, necəsən balam? Sinova, ay çökkə baş, Sinova ay yaxmaqaş, Sinova ay çökkə baş, Sinova ay yaxmaqaş, Sinova live'ımızı başlayaq yavaş yavaş, Sinova live'ımızı başlayaq yavaş yavaş, Sinova ay mənim yoldaşım, Amerikada qardaşım, ay mənim yoldaşım, Amerikada qardaşım, sənə qurban qoyunlar, sənsən mənim sırdaşım, sənə qurban qoyunlar, sənsən mənim sırdaşım. Salam, sana Türk necəsən? Salam, salam, yakışıyım. Necəsən? Sinova. My friend Alasker. İzzik. Allah! Allah! Ələşər! Nə Allah! xoşluyubdur. Allah! Allah! Ələşər! Ələşər sümük qaçıb boğazına, geçib qalıb orada çıxmır. Allah! Vallahi han uşaqlı, duvelə, halı da çox xoş deyil. Ona qurban ol. Kurban olsun. Ha. Ne menet mi sen burada? What is it? What is it Karpuz. Yetim kalmayasın sen. Sinova. Nehe selam kelim. Yo doğuştan değilim. Ağa Məhəmmədin
Dünən elə bir abquş yemiş, içində sümük qalmışdı. Gedib qalıb boğazında, indi çıxmır. Noxudum, kişmişim, pıştanı qaytan oğlam, cedirərəm, dərməli qaytan oğlam. Dərmərəm, cərməli qaytan oğlam, cərməli qaytan oğlam. Bu dura de sulor seni sara Gedərəm, gəlmərəm, gəlməni qaytar ola, noxudum, çişmişim, püstəni satan ola. Gedərəm, gəlmərəm, gəlməni qaytar ola. Sinova, I want to teach you a new good melody. Okay. That his name is Gülüstan Bağı. Gülüstan Bağı. Gülüstan Bağı. Gülüstan Bağı. Hey, okay, Gülüstan Bağı. Okay. Okay. If you ready, I begin this classroom. Okay. Ready. Are you ready? Okay. Please wait. Please wait. Okay. Ara getdim be səni, yetim qalmayasan. Nə mənə? Gülüstan bağının ənarı mənə. Hacı. Az az deyim başta. Gülüstan bağının ənarı mənə. Ənarı mənə. Salam Əmir Bidar. Okey. Gülüstan bağının ənarı mənə. Gülüstan bağının ənarı mənə. Sinova təxtivin. Sinova təxtivin. Fənarı mənə. Fənarı mənə. Sinova təxtivin. Fənarı mənə. Sinova təxtivin. Fənarı mənə. Okey. Əllər əllərə. Əllər əllər əllərə qurban. Nə mənə? Əllər əllərə. Əllər əllərə. Əllər əllərə. Nə mənədir? Nə mənə? Əllər əllərə. Əllər əllərə. Əllərə qurban. Əllərə qurban. Yana ki darıya. Nə mənə? Yana ki darıya. Nə mənə? Zəhər nə mənə, dərd nə mənə? Yana ki darıyan. Hacı. Səhdə gələcək yetimə. Yana ki darıyan. Yara ki darıyan. Yarasın darıyan. Yox. Yana ki. Yama yol. Allah. Sən məni buraya da yetim qalasan səni. Uzun bax. Sən üzən bax. Tu sənin üzən. Sinova. Simi. Yana ki darıyan. Yana ki darıyan. Back, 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 back. Aha. Aha. Tellərə qurban. Tellərə qurban. Okay.
Elinde şene. Elinde şene. Özünden ahenci beyim ben. Elinde şene. Ciri bir xermene. Özünme de tu harbel var. Onu deme daha. Yetim kalasan. Elinde şene. Elinde şene. Cirme xermene. Cirme xermene. Bacın içidir. Bacın içidir. Bacın neyir? Bacın içiriz. Yo içmiri yetim kalmayasan. Bacın içidir. Bacın içiriz. Bacın titirir. Titirir no. No. Oh. Yetim kalasın sana. Bacın içidir. İçi. Banza içidir. Oh. Aha. Birim ver mene. Birim ver mene. Okey. Now. Just listen. Aha. Gülüstan bağının enarı menem. Gülüstan bağının enarı menem. Sinuba təxtibin fənarı menem. Sinuba təxtibin fənarı menem. Əllər əllərə, əllərə qurban. Əllər əllərə, əllərə qurban. Yana ki darıyan tellərə qurban. Yana ki darıyan tellərə qurban. Əlində şənə girib xərmənə. Bacın içidir birim ver mənə. Əlində şənə. Nə mənə yeysən bə, yetim qalasan. Nice music, good melody. Yeah, yeah. I want to teach. Okay. Mm-hmm. I like. Listen. Gülüstan bağında. Gülüstan bağında. Mellah yeri var. Mellah yeri var. Azizim sinende. Azizim sinende. Parmak yeri var. Barmak yeri var. Azizim sinende parmak yeri var. Azizim yeriyende parmak yeriyende. Parmak yiyende parmağı yiyerler. No. Azizim sinende. Kim sinende. Parmak yeri var. Parmak yeri var. Aha, okay. You are Sinova. Okay. Eller ellere, ellere kurban. Yana ki darıyan tellere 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 kurban. Elinde şene. Repeat. Şene. Girip xermene. Girip xermene. Bacın içidir. Bacın içidir. Birim ver mene. You are Sinova, fast learner, my best friend. İftihar edirəm sənə Sinova. Allah sənə bala, Allah görəm bala. Dər bizi görməyəsən. Allah. Öldüm Allah. Öldüm Allah. Alaşar. Bera.
hayrat. Angulans geldi. Okay. Sinova. Yeah. In today in Iran is Mother's Day. Oh, backpack, backpack, backpack. Backpack, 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 backpack. I am mother too. Oh, Allah saklasın. Sağ ol. Öyle sen başandın. De Allah saklasın. Kurban kesim senin cilelere, Sinova. Sinova. Yok uydum, bilmedim. Başıma neler geldi, Sinova. Eləşə mənə apardı moblala. Apardı mənə moblala, moblu madər bozuk. Eləşər, my husband, Eləşər. That's so... He want to buy the moble for me. Oh. But not do it. Eləşər! Eləşər! İndi də nə xoşluyub. Qalıb bimaristanda, ürəyim sıxılı, darıxıram. Görəmirəm, səsini eşitmirəm, narahat olmuşam. Bala duvelə, mənim eləşərim tez dursun. Hə, daha nə var, nə yox? Sinova, you made a good video for Hacerana. Salam Khan Muhammad'e. A surprise. Very good, yes, yeah, surprise. Okay. Are you this like this song? Yeah, I like it, yeah. Again. Gülistan Bağbey. Again. Okay, we practice in direct to learn it, okay? Thank you. Sinova. Please let me open my book. Sinova, good. It is Sinova, my song book. My song book. Okay. Very, very good book. Meryem, yetim kalmıyorsun. Now, it is the mother days. Okay. Happy the mother days. Happy mother. For all. Allah saklasın. Selamet olasın. Now, the song is for mothers. Mən kurbanam. Mən kurbanım. Lay lay çalan dilivə. Layla çaran didivel. Ha? Ayıq qalıb. Ayıq qalıb. Çeşik çəkən. Çeşik çəkən. Çeşik çəkən yox. Çeşik. Çeşik çəkən. Aha. Cilevə. Cilevəl. Sən yıxılmaz. Sən yıxılmaq. Bir qalasan. Bir kalasan. Elive. Elive. Aha. İyit ana. İr ana. Yetim kalmıyorsan. Koçak ana. Koçak ana. Sel ana. Please wait. Salam. Zelmül. Barahmi. Yetim kalmıyorsan. Okay. Continue. Okay. İyit ana, qoçaq ana, sel ana. İr ana, qoçaq ana, sel ana. Okay. Sanma döner. Sanı dönmez. Bir gün senden el ana. Bir gün senden el ana. Sabalan tek. Sabalan tek. Dağın vardır sinende. Amma düşünenler. Heydər baba. Heydər baba.
El dayağın görəndə, el dayağın görəndə, el qızları saçlarını hörəndə, saçlarını hələndə, sevin ana, sevin ana, güvən ana, güvən ana, gül ana, gül ana, açılacaq, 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 susup qalan, susup qana, Yusuf yox, susup, susup, aha, qalan dil ana, qalan dil ana, sən güləndə, sən güləndə, güllər inan, güllər inan, elində, elində, ağ saçların, ağ saçların, vüqarımdır telində, vüqarımdır telində, sən ellərin dilindəsən, dilində, ellərin dilindəsən, dilində, sevin ana, güvən ana, gül ana, güvən Allah, gül ana, əmdiyim süt çıxmaz yaddan, bül ana, əmdiyim süt çıxmaz yaddan, dürgən ana, quyuğunda soğuk mındarlama, yetim qalasın, anda, əmdiyim süt, əmdiyim süt çıxmaz yaddan, bül ana, Wakanda. Wakanda ne mənada? Bül ana. Wakanda. Wakanda yok. Bül ana. Wakanda. Wakanda. Allah ne özün mən əlindən al da. No, mən deyim Wakanda. Sinova. Bül ana. Oh. Blue ana. Blue yok. Bül ana. Blue ana. Okay. Aha. Aha. Çəşm xanım Məhəmmədi. Göndərəm, əhsin salıb göndərəm. It is for mother. Happy Mother Days for all mother in my page in my life. Now a good song for Sinova. Happy Mother's Day, baby, beautiful, beautiful, all the beautiful women all over the world. Happy Mother's Day. Kiss you. Thank you, thank you, thank you, thank you for your mother. I'm the ladies man, period, point blank. You already know what it is. You know what? What's up? A good song for you. Cilvelenibine karşımda durumsan. Sinova, please Azerbaijan dance. Okay. Yes. Cilvelenib nə qarşımda durmusan, cilvelenib nə qarşımda durmusan, olum sənə qurban ay sarı köynək, olum sənə qurban ay sarı köynək, mələk sən çıxmısan cənnət bağından, mələk sən çıxmısan cənnət bağından, heç kim olmaz sənə tay sarı köynək, heç kim olmaz sənə tay sarı köynək, la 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 İşbəsindən nazından, doymaq olmur işbəsindən nazından, sona şəhli kimi xoş avazından, yel vurdu üzündən, attı üzündən, yel vurdu bəndin, attı üzündən, elə bildim doğdu ay sar köynək, elə bildim doğdu ay sar köynək, olum sənə qurban ay sar köynək. Sinova, sarı köynək, are you know sarı köynək? Sarı köynək? Sari köyün. Sari means yellow. Yellow? Yellow. Sari köyüne means yellow dress. Köyüne means dress. Okay? Yellow. Shirt. Sari köyüne a man who pushed the yellow dress. You are. Yellow. Yes. Yes. Anan sənə qurban ay sarı köynək, anan sənə qurban ay sarı köynək,
Oğlum sənə qurban ay sarı köynə. Oğlum sənə qurban ay sarı köynə. Tut dilli sərbi boylu salatın. Yoxdu mərhəməti bu səltənətin. Göndər gəlsin ələskərin xələtin. Göndər gəlsin ələskərin xələtin. Eyləmə əməyin zay sarı köynə. Oğlum sənə qurban ay sarı köynə. La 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 la. Çökə baş getim, get hamama da be. Thank you. You are a çökə baş. Yeah, çökə baş. Yes. And I am a popcorn baş. Öldüm Allah. Yadında qalıb ha. You don't forget it. Popcorn. Yes. Popcorn. Salam Hasan Ildırım, necəsən? Salam Mehmet Rıza. Popcorn. Haja Ana. All followers. Haja Ana is popcorn boss. No more Haja Ana. His name is popcorn. No. Sinova. I'm not popcorn boss. Now I have a head. No, you popcorn. I am fırça baş. Now I am fırça baş. You çökçe baş, I am fırça baş. Kelim is pakkum baş. Ey vay Allah öldüm ahı. All followers, no more Hajar Ana. The new name is Popcorn Baş. Ölmeyeceksin sana. Seni yetim kalan. Sinova. I have new followers. When you didn't come in my life, very followers come in my page and they don't know you. I want from you, okay, to play Hajar Ana music. Hajar Ana, Hajar Ana, Hajar Ana, Hajar Ana. Oh. Okay. Sinova mənə bir ahəngi düzəldib. Adı Hajar Ana'dır. Deyirəm onu pəxş eləyə qulağa salsız. Okay. Sinova, if it isn't ready, please say you. Yes, ready. Okay. One, two, three, four. Followers. Very good. Oh boy. I'm a retro. Oh.
Hacer Anna. All followers, Sinova make the song for all Turkish. Oh. Turkish words that learn from me and from followers. Yes. Sinova, tamam, Türkçü kelimeleri ki. Örgəşib, olağla bir qoyub yan bayana, üstünə muzik qoyub, özü ahəng sazlıq eləyib, bir dənə qəşək musiqi düzəldib. Böyün sabah da inşallah videosu, klipi çıxacaq eşiyə. Thank you, Sinova. Thank you. Don't do it, Sinova. Don't do it work for me. Any human in Iran. But you do it for me, yeah. And I love you. Sinova, I have a friend that's name is Hasan Ildırım. Hasan Ildırım. Yes, Hasan Ildırım. Hasan Ildırım. Please say Yetim Kalasan Hasan Ildırım. Yetim Kalasan Hasan Ildırım. Çökçəbaş yetim. Yetim qalaşan, şarbaş yetim. Okay, Sinova. Sinova, I want you teach me a new song. Or okay. Other song. European song or American song. Okay. Let me see. I got one. Let me see. Okay. I don't really wanna go. I don't. Sinova, you be Hajar. I'm Sinova. Okay. Okay. Sinova, I don't really want to go. Okay. I don't really want to go. I don't really want to stay. But I gotta let you know. Need to get it together. In it together. Okay. Thank you. You are good teacher too, Sinova. Yeah, Tim Gollum, your son. Name. Sinova. Bear Legend. Sleepy. Watching cartoons, watching TV. Okay. If you can please show it. I want to see him. Garabalan Sinova. Garabalan Legend. Garopala Sinova. Garopala Legend. Legend, how are you, Legend? Are you good? Say hi, Legend. Kiss me. Please kiss me.
Beycen, please kiss me. Allah belə də duzlu bal ola, şirin bal ola. It is very, very delicious, child. Delicious. Yes. If, Sinova, if I see him, okay. Any day, if I see the legend, I kiss him very, very much, okay. Allah saxlasın balan, bala. Allah saxlasın. Allah balan sənə çox köyməsin, Sinova. Allah sən balan saxlasın, bala. Allah özün kömək ol, Allah. Özün kömək ol, Allah. Sinova. Yeah. What the corona in America? Very, very bad. Oh. Is it how is it in Iran? Mm-hmm. Is it better, a little better? Now is very low, but increase the next month. Oh. They say the next month maybe. You gotta stay in the house. Stay in the house. Yes, but don't stay. I know, because it's boring. It's boring. They go. It's very, very boring in the house. It's very, they, very they boring. Are going in party, in cinema, in school. Because in the house, it's very bored. You get very bored. Yes. Allah özü kömək olsun. Koronanı Allah mizməhəll eləsin. Denən amin. Evet, amin. Mm-hmm. Okay, Sinova. Now, other song for you. Bulut öttü Ayhan'ı, kaşın kimi Ayhan'ı. Bulut öttü Ayhan'ı, kaşın kimi Ayhan'ı. Gezdim eli obanı, elde senet Ayhan'ı. Gezdim eli obanı, elde senet Ayhan'ı. Ellerini yandara kız, ay kaşı gözü kara kız, eyle derdime çara kız, eyle derdime çara kız. Bülbüller süzer bağı, yar gelir gezer bağı. Bülbüller süzer bağı, yar gelir gezer bağı. Dudağın gülgün çesi, açılsa bezer bağı. Dodağın gülgün çəsi, açılsa bəzər bağı. Tellərini yan, dara qız, ay qaşı gözü, qara qız. Eylə dərdimə çara qız, eylə dərdimə çara qız. Mən aşıqam halına, yüzdə qara xalına. Mən aşıqam halına, yüzdə qara xalına. Lalə bən öşəy etməz. Yarın gül camalına, lala ben öşey etmez. Yarın gül camalına, tellerini yan, dara kız, ay kaşı gözü, kara kız. Tellerini yan, dara kız, ay kaşı gözü, kara kız. Eyle derdime çara kız, eyle derdime çara kız. Okay, Sinova. Like that one. Like it. Okay, won't you repeat it? Well, sit down. Well, let's go. Tellerini yan dara kız. Tellerini yan dara kız. Eyle derdime çara kız. Eyle derdime çara kız. Tellerini tala kız. Ay kaşı gözü kara kız. Ay kaşı gözü kara kız. Ay kaşı gözü kara kız. Ay kaşı tacere güz kara kız. Bülbüller süzer bağı. Bülbüller süzer karı. Bülbüller süzer bağı. Üzen güldü. No. Bülbüller
Süzer bağı. Bülbüller süzer bağı. Yarçeler gezer bağı. Yarçeler zarkar bağı. Dodağın gül kunçası. Dağın kunçası. Sinova, peşman eləmə məni. Dodağın gül kunçası. Dağın dokunçası. Dodağın dungun gun dun dungulu yok, dungul yoktur. Özündən soxmayasan bax. Dodağın gül kunçası. Gurcundası. Kul kündəsi yox, yetim qalasan, kündə çörək çanadılar. Dodağın gül qunçası. Dodağın gül kündəsi. Gül, salam xan ağa. Gül. Aha, qunçası. Qunçası. Aha, dodağın gül qunçası. Dodağın gül qunçası. Yalan çiğin üstünə yemən olsun deyil. Not easy. Əsaflarımı qatırsan. Sən məni bura yetirdin Sinova. Yetim qalım ya sadəs. Not easy. It is easy. Please, please be careful. Simi, dodağın. Dodağın. Gül. Gül. Qunçası. Dodağın gül qunçası. Aha. Aha. Dodağın gül qunçası. Dodağın gül qunçası. İkinci şey deyəndə aftafa götürsən. Dodağın gül qunçası. Dorqarxun dursun səsi. Açılsa bəzər bağı. Axçıq dəsəyət xaxxaxıq. Açılsa. Axçılsa. Bəzər. Bəzər. Bağı. Bağı. Açılsa bəzər bağı. Açıl bəzər xaxı. Açıl xaxı. Aftafa götdün oxumağa. Aklına götdün oxumağa. Da orasın deməyəcəksən. Orasın deməyəcəksən. Sinova məni sərimə. Sinova məni sərimə. Sən məni sərisən. Çoxluq elədim. Küsmə. Qoy gəl. Hara getdin bə? Sinova, küsmə. Qoy gəl. Çoxluq eləyirəm. Yetim qalasan. Kökündən oxumasan nə olacaq? Sinova? Ya. Qoy gəl. Küsmə. Aha. Bax mənə. Bax mənə. Onu demə. Onu demə. Bına deyə indi deyəcəyim. Bına bedamiyyətim. Sinova başağın dölənim. Qulaq az. Qulağına başağın dinəni. Qunmaz. Sən Allahın məni sərimə bu qoca vaxtımda. Sinova qoy deyim sonra de. O deyim sonra de. A deməmiş həmçə elə. Deməmiş həmçə elə. Bə deyirəm qoy deyim sonra da. Bə deyirəm qoy deyim sonra da. Allah balay, məni sənin əlindən alsın. Məni sənin. Allah balay, məni qutar Allah. Allah qutar, məni qutar Allah. Allah məni mən əlindən aldar. Məni almalısan aldar. Bəsdir, yetim qalasan. Bəsdir, yetim qalmasan. Oxumaqla de, ba. Oxumada bedəl. Abi kəs qoy deyim sonra. Abi kəs qoy deyim sonra. Allah məni öldü. Allah məni öldü. Bülbüllər süzər bağı. Bülbüllər süzər bağı. Yar gələr gəzər bağı. Gəl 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 yar bağı. Dodağın gül qunçası. Dodağın gül qunçası. Açılsa bəzər bağı. Dursə daxıq. Açılsa bəzər bağı. Dursun bəzər bağı. Okey. Ellərini yandara qız. Ellərini yandara qız. Ay qaşı gözü qara qız.
Aykası çocuklara kız. Eyle derdime çara kız. Eyle derdime çalar kız. Eyle derdime çara kız. Eyle derdime çalar kız. Sinova öz balamdı. Sinova, I want to say a sentences. Okay. Mobluman. Mobluman. Mader bozorç. Mader bozorç. Okay. It is my friend. Mobluman. Mader bozorç. Okay. They make the mobile. Oh, telephone. Greet. Yes, yes. It's my friend. He support me and my friend to make the video. The very best mobile in the world. Yes. The best mobile in the world. Okay, Sinova. Sinova, Alasker come. Alasker. Alasker. My rail. Alasker. Necesin? Alasker, necesin? Salam. Düzelipsen. Yettim kalmıyorsun. Düzelipsen. Sinova, şey Alasker boğazın ne dedi? Alasker boğazın ne dedi? Boğazın yarası bitip. Boğazım yarın seni çi. Yo, dene boğazın yarası bitip. Yağazın boğazı bitip. No, Sinova, yağazın boğazı yok. Boğazın yarası bitip. Boğazın yarasın bitip. Aha. Allah sahat versin. Allah sahat versin. Thank you. Okay, Sinova. Sinova. For we have 10 minute time. Okay. Please you be Hajar and teach me the song Melon song. Okay. Kana ne düşsen başağı dönen bana gez o kadar niye sen tuttu be? Hareket ettim ben. Selam o ses mendi. Nece sen mendi kardeş yaksan? Araç ettin Sinova. Okay. La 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 la. Hi Sinova. Hi Hacer. Yetim kalasan Hacer. Sinova. This day, this tonight, we learn a new song. Okay. Sinova, this song. Sinova, please, Melon song. This song is from a good friend. And the song title is Melon. Okay. I'm ready. Jervection. How about that? Repeat, please. Jervection. How about that? Aha! Aha! Usmir yok. Yurva dade. Usmir yok. Yuva dadı. Ne? Uşmuyup. Okay. Uşmuyup.
Okay. Sinova. Corona. Okay, okay. Excuse me. Corona. Okay. No, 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 no. Corona. Özüm ol Allah. Özüm sana yol ol Allah. Sinova. Okay. Göbeksin havada de. Usmir yok yulvada de. Yetim yetim kalmayasan, yetim özün özün yetim kalmayasan, not easy, not easy. Bana yansılıyor. Bu yüzden. Okay. Öldüm Allah. Please listen and repeat. Very, okay. Very, very careful. Please. Okay. Very, very careful. Direction. How about that? You listen. You listen. You listen. Okay. Okay. Direction. How about that? Usmir yok yurva dağdı, yarın çıkıp cedipti, elarin yurva dağdı, melan elarin yurva dağdı. Ey boy, ey boy, ey boy, şmalan ne ey boy, bu duruyan yalan ne ey boy. Ey boy, ey boy, ey boy, şmalan ne ey boy, bu duruyan yalan ne ey boy. Please repeat. Okay. Ne mene? Okay. Göbertin. Sinova. Zehir üreye. Sinova. Okay. Please be careful. Göbertin havada de. Aha! Uşmuyup yuvada de, yarım sıkıp cedipti, ellerim duvada de, melam, ellerim duvada de, ey voy, ey voy, ey voy, melan ey voy, bu dünya yalan ey voy. Ey vay, ey vay, ey ay, melan ey vay. Bu ne? Hemen ne? Sinop, korona. Allah, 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 Allah. Ne de bilesin? Sinop. Öldüm Allah. You know what? This night, you're very good. Okay. Ne mene? Sen adalar rica edeyim de zehir ne mene? Hacer ana, I make a good music for you. It is surprise. My dear, we are waiting. It is security. My dear, we are waiting. Okay. Hacer Anna. Ooo. Yaşasın Türk millet. Yaşasın. Sinova. Hiç yasa deme. Yetim kalasın.
Sinova. You are Sinova, you be Hajar better than me. You don't have class. Just you don't have class. Yasashin Turk Milad. Yasashin Azerbaijan. Yasashin Trakto. Yasashin Iran. Yemi. Nis Karpo. Kalabala. Sinova. Karabala Leyce. Karabala Sinova. Karabala Leyce. Yetim Galasa. It is very good music. You are a best musician. Writer, yes. Your job is very best. Yes, thank you. Thank you. Okay. I Sinova, I try. I have to feed my family and get a new mobile. A new mobile. But Allah shall won't give me money. Sinova, please repeat. Allah shall. Salam Khan Hazrat. Al-Ashad. Al-Ashad. Uzanın uzan bak. Ne mene koymuşam götürüp sana. Ferhat. Ferhat. Kalin. Kötü bastı kalbim yattı. Yetim kalırsan sen. Seni yetim kalasın. Seni burada. Öldüm Allah. Öl araba. Öl araba. Sinova. Sinova. Please see me. I want teach for you, okay? A word in Turkish language. Okay. That you need for them. You should learn them, okay? When you watch a live video, okay? And talk with a Turkish man or Turkish woman, you need these words. I want teach you these words. Okay. But we have 2 minutes. Okay. Let me restart so I can hear because you're kind of low. I'm gonna restart. Come right back. Okay. Go back. Azle, bu live'ımızdan bir dakika kalır. Ha, ben hele eliye bilmemişim. Geldiğimi update'im buram. Çıxaq bir gelək yarım saatlik xidmətiniz dolan qutulaq keçsində başınıza dilən. Okay. Sinova, please wait. I watch the video again, okay? Gedək de başınıza dilən. Çəşmə, sən ıldırım. Onlar, məyə sənə adım bir yedə gələ, mən onu sev eləməyəm. 10 saniyə qalır. Sinova, please wait, I watch again. Please wait me.